Bir səhabə olub Peyğəmbərin dövründə. Müshəb ibn-i Ümeyr. Çox xahiş eləyərdim ki, bunun barəsində hardasa məlumat tapsaz mütləq oxuyun. Çox qeyradı bir insan olub bu. Çox qeyradı bir insan olub. Müshəb ibn-i Ümeyr. Məkkənin ən tanınmış cavanlarından olub. Bütpərəstliyi vaxtında, şirk vaxtında. Ən tanınmış, ən gözəl simalı cavan olub. Mən bu xüsusiyyətlər ki, deyirəm, siz bunlara diqqətlə qulaq asın. Və bu xüsusiyyətlər ki, sayıram, bunları bir dənə fikirləşin zehninizdə, görün, bunları tərk eləmək necə asan bir şeydir, yoxsa yox. Məkkənin ən gözəl simalı cavanlarından olub bu. Məkkənin ən bahalı ətrini bu vururmuş. Ən bahalı karvanın gətirdiyi ətri bu alıb vurarmış Məkkədə. Ən bahalı geyimlər, libaslar ki, karvan gətirirdi, ticarət karvanları, ən bahalısını bağlıb geyinirdi. Belə bir ailədə, anası deyirlər, pərvanə kimi başına fırlanırdı, belə qulluğunda, xidmətində durub bunun. Evin tək bir dənə oğlu olub bu. Belə bir ailədə, belə bir şəraitdə. Bir neçə dəfə deyirlər, Peyğəmbərlə görüşdü. Görüşəndən sonra Peyğəmbər bunun qəlbini fəth elədi. Aldı qəlbini. Bu elə də qeyradı bir sözdür, amma qeyradı bu tərəfidir ki, bu müzhəb də Peyğəmbərin qəlbində yer almışdı. Bu da Peyğəmbərin qəlbinə girmişdi. Peyğəmbər çox insanların qəlbini fəth eləyə bilər. Amma bunun istedadı necədir ki, bu Peyğəmbərin qəlbində yer götürüb özünə. Peyğəmbər bir xüsusi sevirdi, aşıq idi ona, Peyğəmbər ona. Bir dəfə evdə namaz qılırdı gizlin, xidmətçilərdən biri gördü. Gəldi tez anasına, dedi ki, gözün aydın, oğlun iman gətirib. Namaz qılır bu, Peyğəmbəri qəbul eləyib bu. Çağırdılar bunu, başladılar təhdid eləməyə, sən neynirsən? Sən Peyğəmbəri qəbul eləməməlisən, sən namaz qılmamaz. Təhdid elədilər bunu. Nə qədər imkanı var idi bunun, hamısını aldılar əlindən. Və həbs elədilər evə. Evdən çölə çıxmağa qoymadılar. Bu nə inədi? Qaçdı evdən. Qaçdı, gəldi, qoşuldu Peyğəmbərə. Bir cavan dünyanın bütün naz neymətlərinin hamısını qoyur bir kənara. Qaçır evdən, gəlir Peyğəmbərin yanına. Gəldi Peyğəmbərlə Məkkədən gedib Mədinəyə. Peyğəmbər Mədinədə onu imam cəmaat qoymuşdu. Elə bir cavandan söhbət gedir ki, heç kəs deyə bilməz ki, o maddi bir şey üçün, pul üçün, məqam üçün, hörmət üçün Peyğəmbərin yanına gəlib. Çünki ona ehtiyacı yox idi. Onda var idi onun hamısı. Heç kim deyə bilməz ki, bu məqam üçün gəldi, pul üçün gəldi. Heç kəs bunu, çünki bunun hamısı bunda var idi. Bunların hamısını atıb gəlib Peyğəmbərin yanına. Peyğəmbər özü deyir ki, müshəb dünyanın bütün naz neymətin Allaha görə atıb gəlib mənim yanıma, deyir. Uhud döyüşündə də şəhid olub bu. Əleyhissalam bunu nəql edir, deyir, Uhudda əyləşmişdim Peyğəmbərlə. Peyğəmbər gördü ki, bu müshəb gəlir. Çox köhnə bir paltar keymişdi. Bir vaxt ən bahalı paltar geyinən müshəb. İndi köhnə bir paltar. Əleyhissalam deyir, o qədər köhnə idi ki, əbasında gördüm neçə dənə yamaq var. Cırılıb tikiblər, cırılıb tikiblər. Belə köhnə paltar geyinib. Gəlir. Peyğəmbər deyir, baxdı müshəbə, baxandan sonra başladı ağlamağa. Cavan bilmirəm, hara çatıb ki, Peyğəmbər buna baxır, ağlayır. Əleyhissalam deyir, Peyğəmbər mənə dedi ki, Əli, bunu görürsən? Dedi mən. Dedi, bu Məkkənin ən naz neymətlə, ən ərköyün böyüyən cavan olub. Ən ərköyün insan idi bu Məkkədə. İndi elə bir paltar geyinib ki, heç kim bu paltarı geyinməz. Kimə versən, deyir, mənə məsxərə edirsən. Bu paltar geyiniləsi paltardır ki. İndi bu belə paltar geyinib gəlir. Döyüşdü, şəhid oldu, Peyğəmbər özü də gəlmişdi başının üstünə. Bastırdılar, Peyğəmbərin yanında şəhid oldu. Peyğəmbər belə cavanlar yetişdirib. Belə istedadlı cavanlar. Hardan çıxartdı Peyğəmbər bunları? Şirkin mərkəzindən çıxartdı. Məkkə şirkin mərkəzi idi.
günahın mərkəzi idi, fəsadın mərkəzi idi Məkkə. Elə bir yerdən söhbət gedir ki, fəsad, günah, şirk, bunlar hamısı toplaşıb mərkəzdən belə bir dənə cavan çıxardır. Özü də əqidəli cavan. Möhkəm sütunlu əqidəsi olan bir cavan çıxardır və bu cür yetişdirir. Allah bizləri Peyğəmbəri və imaməti tanıyanlardan qərar versin inşallah.